Gürcistan'ın paytaxtı Tbilisi'de UEFA tarafından 17 yaşında kızlardan ibaret komandalar arasında təşkil olmuş turnirde Azerbaycan yığması 3. yer tutup, Kazakstan yığması ile 3. yer uğrunda oyunda karşılaşan komandamız 2-0 hesabı ile qələbə kazanıp, qolları Sevinç Qurbanova ve Aliyə Vəliyeva vurup. Sarı altın, qüvvətli zərbələr var, qapıya doğru zərbə. Top qapı xəttini keçmişdi mi herhalde? Maçın baş hakimi oyunu devam etdirdi. Mərkəzdə top ələ keçiririk. Ronagi. Ötürmədə bir qədər dəqiq oynamaq lazım idi. Sevinç Qurbanova pressingi devam etdirir. Melis Sarıaltın top ələ keçirməlidir. Sarıaltın top ələ keçirir. Sarıaltın qapıya doğru zərbə və qapçı Akjarkin Kasımbekova topu tutur. Qazaxstan futbolçularının hücumu. Kamila Kulmagambetova. Qapıya doğru zərbə indirdi, ancaq bu zərbə dəqiq olmadı. Jale Məhsimova topladı. Məhsimova qapı qarşı ötürmə. Zərbə indirmək olar. Sevinç Qurbanovanın zərbəsi və qapıcı Akjarkin Kasımbekova topu tutur. Sağ cına doğru ötürmə dəqiq alınmadı. Maya Danqazi'dən Şəfəq Nəsirova özü irəliyir. Nəsirova irəliyə doğru ötürmə. Sevinç Qurbanova zərbə indirə bilər. Qurbanovanın zərbəsi və gol! Sevinç Qurbanova oyunda hesabı açır. Şəfəq Nəsirovanın gözəl ötürməsindən sonra Sevinç Qurbanova görüşdə hesabı açdı. 1-0. Suğra Xəlilova topu itirir. Jumabay kızı irəli doğru ötürməyə. Maria Dəmirova oyundan kənar vəziyyətli yoxdur. Qapıya doğru zərbə ancaq zərbə dəqiq deyil. Maya Danqadze ikinci səhə komandamız çox yaxşı başlayıb. Ronagidən irəli doğru ötürməyə. Nigar Cəlil irəliyir. Cəlilinin zərbəsi qapçı topu qaytarır. Növbəti zərbə və 2-0. 2-0. Aliyə Vəliyeva ikinci topu Qazaxstan komandasının qapısından keçirdi. Beləliklə görüşün Türkiyəli baş hakimi maçı yekunlaşdırır. Milli komandamız Qazaxstan seçməsi üzərində 2-0 hesablı qələbə qazandı.